Salam hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişinin növbəti buraxılışı efirlərdir. Bu gün sizinlə 2 gün əvvəl, yəni 8 avqust 2016-cı il tarixində Bakıda keçirilən Rusiya-İran rəhbərlərinə birlikdə keçirilən görüş barədə danışacağıq. İlk öncə studiyamızın qonağını təqdim edeyim sizə. Studiyamızın bugünkü qonağı siyasi analitik Zaur İbrahimlidir. Zaur bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Zaur bəy, ilk öncə ondan başlayaq ki, belə deyim də, Bakıda bu görüşün keçirilməsi, yəni regionda kifayət qədər nüfuzlu və güclü iki dövlətin başçılarının Bakıda, Azərbaycan prezidenti ilə Azərbaycanda rəsmi səfərdə olması və bu görüşün keçirilməsini təsadüf adlandırmaq olarmı? Və yaxud deyək ki, əsas məqsəd nə idi bu görüşdə sizcə? Əlbəttə ki, təsadüf adlandırma olmaz və böyük siyasətdə belə təsadüflər olmur. Mən bu görüşün Bakıda keçirilməsini məhz rəmzi mənada daşımasını fikirləşirəm. Çünki belə deyək, siyasi analitika məşğul olanlar, geopolitika analitikləri Azərbaycan dünyanın ən böyük körpüsü adlandırırlar. Biz xəritəyə baxsaq, Xəzər hövzəsi ilə Qaradəniz hövzəsi arasında və eyni zamanda şimaldan cənuba baxsaq, qitələr arasında Azərbaycan doğduğunda böyük körpüdür. Və belə deyək, bu görüşdə əsas məqsəd nə idi? Bu görüşdə əsas məqsəd şimal-cənub beynəlxalq nəqliyyat dəhlizi ilə bağlı məsələləri müzakirə etmək və onun ardınca digər regional məsələləri müzakirə etmək. Və bu baxımdan belə deyək, bu nəqliyyat dəhlizində Cənubi-Şərqi Asiyadan yüklərin Avropaya çatdırılması nəzərdə tutulur və Süveyş kanalına alternativ bir marşrut nəzərdə tutulur. Və bu kanalın da məhz mərkəzi həlqəsi kimi Azərbaycan çıxış edir və Azərbaycan faktiki olaraq İranın önünü şimala açır, Rusiyanın önünü cənuba açır. Və belə deyək, Asiya ilə Avropanı qovuşdurur və öz klassik coğrafi mövqeyinə görə körpü rolunu oynayır və bu baxımdan elə Azərbaycan üçün də çox vacibdir ki, siyasi körpü rolunu da oynasın. Və bu görüşün Bakıda keçirilməsi də məhz belə deyək, bu siyasi körpüdə region iki ən böyük qüdrətli dövlətinin bir araya gəlməsi. Bu baxımdan bu samitin Bakıda keçirilməsi Azərbaycanın böyük uğuru kimi qiymətləndirilməlidir. Və qeyd eləyək ki, Azərbaycan ölkələrdəndir ki, onun neytral qalmaq imtiyazı, lüksu yoxdur. Rusiya və İran kimi dövlətlərin, eyni zamanda Türkiyə kimi dövlətlərin xarici siyasətində baş verən hər bir kiçik dəyişiklik Azərbaycan üçün önəmlidir. Və Azərbaycan bunu mütləq nəzərə almalıdır. Və baxımdan Azərbaycan üçün ən optimal variant əməkdaşlıq layihələri təklif etməkdir. Qarşılıqlı fayda götürə biləcək layihələr təklif etməkdir və bu təşəbbüsləri dəstəkləməkdir. İqtisadi nöqtəyi nəzərdə. İqtisadi nöqtəyi nəzərdə və siyasi nöqtəyi nəzərdə. Biz baxaq 1994-cü il əsri müqaviləsinin imzalanmağına və 2 il sonra biz baxaq Bakı-Tbilisi-Ceyhan neft boru kəmərinin çəkilməyinə. Yəni Azərbaycan onda da belə deyək, əməkdaşlıq təşəbbüsləri ilə çıxış etdi və yaxud da belə deyək, bu layihələrin mərkəzi dövləti kimi çıxış etdi. Və bu layihələr ətrafında regional kompromis yarandı və Azərbaycan o dövrün geosiyasi burulğanlarından minimum azıqlərlə çıxdı. Və biz üstündən 22 il keçdikdən sonra Şimal-Cənub nəqliyyat dəhlizi də bu xarakterli bir layihədir. Yəni Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizi nə qədər iqtisadi cəhətdən əhəmiyyətlidirsə, bir o qədər də siyasi əhəmiyyətdə, geosiyasi əhəmiyyətə malikdir. Yəni bu baxımdan bu layihənin işləməsi və Azərbaycanın bu layihədə təşəbbüs göstərməsi yüksək qiymətləndirmək lazımdır. Biz baxaq, Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizi ilə bağlı müqavilə 2005-ci ildə Moskvada imzalandı. Amma 12 il idi ki, faktiki olaraq bu layihə işləmirdi. Belə deyək, hətta 11 il idi işləmirdi və bu layihə nə zaman başladı işləməyə? Azərbaycan hökuməti başladı bu layihə ilə bağlı təşəbbüslər etməyə. Yəni, Azərbaycan əsaslandırdı ki, Şimal-Cənub nəqliyyat dəhlizinin əslində biz qərb marşrutunda yerləşirik. Şimal-Cənub nəqliyyat dəhlizinin şərq marşrutu artıq işləyir. İrandan yüklər gedir, Türkmənistan vasitəsilə keçir, Qazaxıstan vasitəsilə keçir, oradan Rusiya daxil olur və orada iki xətt var. Eyni zamanda Türkmənistan da o qoşulur. Amma qərb marşrutu, yəni belə deyək, İran, Azərbaycan, Rusiya və oradan Avropa. Qərb marşrutu isə işləmir. Bağlı təşəbbüslər də yox idi. Azərbaycan bu məsələni aktuallaşdırdı, müəyyən tranzit tariflərini güzəşlərə getdi və belə deyək, Astara çay üzərindən körpünün tikilməyi və Azərbaycan dəmir yolları, İran dəmir yollarının birləşdirilməsi ilə bağlı təşəbbüslə çıxış elədi. O təşəbbüs var idi və o yenidən 10 gündə ləyə gətirdi, onu maliyyələşdirilərini götürdü. Və eyni zamanda bu nəqliyyat dəhlizinin çox strateji hissəsi olan Qəzvin Rəşt Astara dəmir yolunun çəkilməsi ilə bağlı kredit ayırdı. Yarım milyard manatlıq kredit ayırdı və Bakı görüşündən sonra məlum oldu ki, 50% payda İranlılar qoyacaq. Və İranlılar həmişə zahir edirlər ki, bu layihəni işlətmək üçün investisiya qoymaq imkanları yoxdur. Çünki bilirsiniz ki, İran 10 ildən artıq beynəlxalq təcriddə idi. Böyle de, Azərbaycan
bu təşəbbüslərlə sanki belə deyək, situasiyadan çox yaxşı istifadə etdi. Bilirsiniz ki, İran beynəlxalq sanksiyalardan qurtuldu. Bəli, və belə deyək, beynəlxalq təcriddən çıxdı və eyni zamanda biz son 3 ildə böyük həcmdə Rusiya-İran yaxınlaşmasının şahidi oluruq. Və belə deyək, Azərbaycan xarici siyasəti xarici konjunkturanı yaxşı tuta bildi bu məsələdə. Ya konjunkturanı tuta bildi və hər iki maraqlarına cavab verəcək. Və eyni zamanda özümüzün də maraqları nəzərə alınacaq, layihənin həyata keçirmək təşəbbüsü ilə çıxış etdi. Yəni biz təbii ki, iddia eləyə bilmərik ki, bütün bu təşəbbüs məhz Bakıdan çıxıb və yaxud da ki, Azərbaycan burada belə lider mövqeyində çıxış edir. Aydın məsələdir ki, Rusiya və İran olmadan bu layihə işləməz və bu dövlətlərin anlaşması olmasa... Hər halda Azərbaycan belə deyək, siyasi iradə nümayişə etdirir. Bəli, amma belə deyək, siz bilirsiniz ki, detallar çox mühümdür və bu işdə təşviqat çox mühümdür, bu işdə məsuliyyətin bir hissəsini öz üzərinə götürmək mühümdür və bu axımdan Azərbaycan doğrudan da nümunə göstərdi və mən deyədim ki, əsrin kontraktı, BTC kimi layihələr kimi uğurlu nümunələr ortaya qoymuşdu və indi də Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizi ilə gündəliyə gəldi. Zahir müəllim, bir söz soruşum. Ümumiyyətlə, layihələrin adlarını çəkirsiniz, yəni Bakı-Tbilisi-İhan nefti kəməri, eyni zamanda bu. Yəni, ümumiyyətlə, o əsli müqaviləsindən sonra işlənən bütün o layihələrdə nefti gəlirlərinin istifadə olmasına filan da xeyri miqdarda Azərbaycan büdcəsinə müəyyən gəlirlər daxil oldu və Azərbaycan müəyyən mənada bunlardan istifadə elədi. Sizcə, bu da bir gələcəkdə Azərbaycan üçün müəyyən bir gəlirlər, hansısa bir təqribən ona yaxın gəlirlər gözlənilmi ümumiyyətlə? Şübhəsiz, biz baxsaq, dünyada hal-hazırda tranzit daşımaları doğrudan da çox böyük rol oynayır. Sərhədləri müqayisəsi vermişlər və 21-ci əsr doğrudan da sərhədlər əsridir. Nə qədər Avropa İttifaqı kooperasiya etsə də və sərhədləri adan götürsə də, amma belə deyək, dövlətlərin sayı artıqsa sərhədlərin də sayı artır və sərhədlərin sayı artıqsa tranzit daşımaların da əhəmiyyəti artır. Yəni, bu baxımdan biz baxsaq, bu 7200 kilometrlik Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizi doğrudan da 14 gün müddətində Cənub-Şərq Asiyadan yüklərin Avropaya çatdırılmasını təmin edir. Biz indi bilmirik hansı tarif siyasəti yürürüləcək, hər halda bu kommersiya sirri kimi qalır. Amma dolayı faqlarına biz bunu deyə bilərik. Məsələn, İranda 1 ton tranzit yükün daşınmağı 100 dolar fayda verir və 15 mütəxəssisi işinə təmin edilmək imkan verir. İlkin hesablamalara görə də burada Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin kifayət qədər yük həcmi olacaq. Məsələn, biz adi bir misalı deyə bilərik. Hələ beynəlxalq təcrüddə olanda Beynəlxalq təcrüddə olanda Rusiya ilə İran arasında ticarət dövriyyəsi 1,6 milyard dollar idi və bunun 80%-ində Rusiyadan İrana buğda ixracı təşkil edirdi. Və bu, Xəzər dənizi vasitəsilə gəmilərlə göndərilirdi, ya da qeyd etdiyimiz kimi Şimal-Cənub nəqliyyat dəhlizinin şərq marşrutu ilə göndərilirdi. Və təsəvvür ki, biz bu yükləri cəlb edə bilsək qərb marşrutuna, Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinə və bu necə böyük effekt verəcək. İlkin hesablamalara görə ildə 300 milyon, ilkin olaraq 300 milyon dollar gəlirdən söhbət gedir bu məsələlərdə, yəni əlavə gəlir olacaq. Lakin belə deyib, bu, mən qeyd etdim ki, yalnız bir iqtisadi faydasına baxmayaq da. Mən hesab edirəm ki, bu cür layihələr Azərbaycanın özünün də yaxşılaşdırılmasına çox böyük kömək edir. Biz istər-istəməz beynəlxalq iqtisadi sistemi inteqrasiya edirik, istər-istəməz gömrük prosedurlarımızı sadələşdiririk. Siz bilirsiniz, Nazirlər Kabineti tərəfindən yeni Azərbaycan Dəmir Yolları açıq qapalı səhəmdar cəmiyyətinin təşəbbüsü ilə belə bir qərar qəbul etdi. Əgər Azərbaycan ərazisində yük gətirilirsə və Azərbaycan dəmir yolları ilə daşınırsa sonraki məntəqəyə, həmin gətirilən yük gömrük rüsumundan azad olunur. Və yaxud da əksinə Azərbaycan ərazisindən dəmir yoluna yük gəlibsə, dəmir yoluna yük gəlir Azərbaycan ərazisindən və dəmir yoldan boşaldıb avtomobilləri vurulub daşınırsa, yenə daşınma müddəti gömrük rüsumu və vergisindən azaddır. Yəni bizim daşıyıcılar əvvəl gedirdilər Cənub-Şərqi Asiya ölkələrinə, ekspeditor şirkətlərinə, logistika şirkətlərinə təklif edirlər. Onlar ilkin növbədə bizim gömrükdən və sərhəd keçmə prosedurlarından çox böyük narazılıq edir və heç kim onu sınamaq istəmir. Amma indi təsəvvür edin ki, ümumilikdə gömrük rüsumu və vergi yoxdur. Doğrudan çox böyük güzəşdir. Çox böyük güzəşdir. Mən hesab edirəm ki, bu nəqliyyat dəhlizinin çox böyük potensialı var və biz Cənub-Şərqi Asiya ilə Avropa İttifaqı arasındakı ticarət əlaqələrində baxsaq, bizim orada 10% pay almağımız Azərbaycan üçün çox böyük inkişaf deməkdir. Və yenə dediyim kimi, gördünüz bizim gömrük prosedurları necə sadələşdi, necə asanlaşdı. Biz şahid olduq ki, yeni mexanizmlər tətbiq olundu, tarif siyasəti başladı həyata keçirilməyə, çevik nəqliyyat, tranzit daşıma üzrə koordinasiya şurası yaradıldı. Amma əvvəl, məsələn, bizim dəniz limanları bir cür
qiymət təklif edirlər. Ambarda saxlama bir cür qiymət təklif edirdi. Dəmir yol bir cür qiymət təklif edirdi. Və bu da ki, Azərbaycan yüklərinin qaçmasına belə deyim, imkan yaradırdı. Amma indi böyük irəliləyişlər olur və biz nəzərə almalıq ki, biz ələddə azad iqtisadi zona yaradırıq, azad liman yaradırıq. Bu Hamburg tipli liman olacaq və yaxud da ki, belə deyək, Singapur tipli liman olacaq. İndi hər halda konsepsiyada belə qeyd edirlər. Yəni, görürsünüz, bu beynəlxalq iqtisadi sistem inteqrasiya eləyəcək, biz özümüz də yaxşılaşırıq. Özümüz də prosedurları yaxşılaşırıq, idarə etməmiz yaxşılaşır, bazarlarımız yaxşılaşır və ümumiyyətlə, dünya inteqrasiya sisteminə tətbiq edirik və biz neft epokasının bu kovlarını yavaş-yavaş qırırıq və stereotiplərdən azad oluruq. İndi biz bu nə dərəcədə biz bu sürətlə buna alışacaq, əlbəttə ölkəmiz üçün bir o qədər faydalıdır. Nə qədər alışa bilməyəcəksə, təbii ki, hamımız ucuzacaq, ölkəmiz ucuzacaq bu məsələ ilə bağlı. Yəni, Şimal Cənub Nəqliyyat Dəhlizin əhəmiyyətini qeyd edirəm, mən düşünürəm ki, yalnız iqtisadi və pul maraqlarını önə çəkmək lazım deyil və strateji məndə Azərbaycana nə verdiyinə baxmaq lazımdır. Şimal Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi, mən onu soruşmaq istəyirdim ki, ümumiyyətlə, məsələnin təkcə iqtisadi tərəfi yox, eyni zamanda Azərbaycanın siyasi cəhətdən, yəni burada əhəmiyyəti olacaqmı? Çünki, belə deyək də, yəni Azərbaycanın məlum siyasi problemləri var, xüsusilə Qarabağ məsələsi, Ermənistən olan münaqişə vəziyyəti, bu münaqişənin davam eləməsi və biz, belə deyək də, haradasa neft istehsalının, belə deyək də, istismarının birinci mərhələsini haradasa başa çatdırdıq, amma bizim hələ o siyasi problemlərimiz qalmaqdadır. Bəli, Azərbaycan üçün biz nəqliyyat dəhlizlərini danışdıq, biz eyni zamanda Şərq-Qərb nəqliyyat dəhlizində mərkəzində yerləşirik. Amma biz bilirik ki, bu Çindən yüklərin Qazaxıstan, Xəzər dənizi, Azərbaycan, Gürcüstan, Türkiyə vasitəsilə qərbə daşınması nəzərdə tutulur. Trans-Xəzər beynəlxalq nəqliyyat dəhlizindən danışıq. Lakin bunun işləməsi biz bilirik ki, Rusiyanın razılığı olmadan mümkün deyil. Eyni zamanda İranla xeyir duası olmadan mümkün deyil. Sonra eyni zamanda biz Cənub qaz dəhlizi çəkirik. Biz bilirik ki, biz elə kompensasiya edilən mexanizmlər tapmalıyıq ki, bu hər iki layihələrin işləməsindən xaricdən olan riskləri azaldaq. Elə bil ki, Azərbaycan müəyyən tarazlıq nöqtələri tapır. Biz eyni zamanda Şimal-Cənub nəqliyyat dəhlizini işə salırıq, eyni zamanda Şərq-Qərb nəqliyyat dəhlizini işə salırıq, eyni zamanda Cənub-Qaz nəqliyyat dəhlizini işə salırıq. Yəni, biz bütün maraqlı oyuncuların maraqlarını tarazlaşdırmağa çalışırıq. Azərbaycan son 10 il siyasətinə baxsaq, Azərbaycan siyasətinin məhvəri məhz budur. Bakı sammiti də əslində bu tarazlıq nöqtəsinin uğurla tapılması nümunələrindən biri idi. Yəni, bu baxımdan Azərbaycan üçün söhbətimizin əvvəlinə qeyd etdim. Bu, böyük güclərin maraqlarını tarazlaşdıra biləcək layihələr irəli sürmək və bu layihələri uğurla həyata keçirmək və lazım gəlsə öz resurslarını hətta bu layihələrə sərf etmək olduqca vacibdir. Biz Türkiyə ilə isə əməkdaşlığımız müəyyən geosiyasi risklərdən qorunmağa imkan verir. Amma tarix sübut edir ki, bu yetərli deyil. Bizim daha möhkən kompensator mexanizmlərə ehtiyacımız var və bu baxımdan Mərkəz Azərbaycan olmaqla Şimal Cənub Nəqliyyat Dəhlizində Rusiya və İranla əməkdaşlıq və eyni zamanda onların dözümlü yanaşdığı alternativ layihələrin həyata keçirilməsi, eyni zamanda qərbin də maraqlarının təmin olunması Azərbaycan üçün çox vacibdir. Siz diqqət elədiniz, bir çox ekspertlərin gözləntilərinin əksi olaraq Bakı sammitində anti-qərb bəyanatları səslənmədi. Bu səslənmədi və mən hesab edirəm ki, burada Azərbaycan diplomatiyasının çox böyük rolu olub. Çünki Azərbaycan Cənub Qafqazın ən böyük dövləti və potensialı dövləti kimi maraqları tarazlaşdıra bilir. Əgər maraqlar tarazlaşırsa, maraqlar uzlaşırsa... Amma ümumiyyətlə, tənqid edənlər də var. Şübhəsiz. Maraqlar uzlaşırsa... Tənqid edənlər şübhəsiz ki, var və bu söhbət ki, geosiyasi kursdan gedirib. Təbii ki, bu tənqidlərdə də müəyyən həqiqət payı var, amma real politik prinsiplərində baxsaq, biz şübhəsiz ki, tarixə baxdıqda bizim Rusiya və İranla yaxınlaşmağımız suallar doğurur və biz vətənbərbər hisslərdən və emosiya qapılaraq biz hətta bunu çox ciddi tənqid edə bilərik, tarixdən çox misallar da getirə bilərik. Cənub Azərbaycan məsələsi falan. Bəli, çoxları bizə haqq da verər. Rusiyanın da Dağlıq Qarabağda doğrudan da ən böyük vətənpərvər kimi çıxıb emosional danışa bilərik. Amma real politik prinsiplərinə baxsaq, Ukraynada baş verən hadisələrə baxsaq, Gürcüstanda 2008-ci ildə baş verən 5 günlük müharibəyə baxsaq, hal-hazırda Suriyada baş verənlərə baxsaq, Yəməndə baş verənlərə baxsaq, hesab edirəm ki, bu indiki məqamda ən düzgün qərarlardan biridir. Biz ortaq maraqları, ortaq layihələri təklif etməklə xarici geosiyasi risklərdən qorunmaq, sığortalama mexanizmləri yaratmaq və hal-hazırda dünyada baş vermiş geosiyasi dalğalanmalardan minimum 2 ilə çıxmalıyıq.
Yəni belə deyək, bu işlərdə xüsusən böyük siyasətdə dəqiq hesablamalar, soyuq baş və emosiyadan uzaq durmaq lazımdır. Və eyni zamanda mən yəni obyektiv yanaşsaq, belə deyək, Azərbaycanın daha çox qərb kursu ilə hərəkət etməsi ilə bağlı qeyd olunanları da başa düşürəm və o kontekstdə Bakı sammitini tənqid edənləri də başa düşürəm. Amma yenə deyirəm, biz reallığa baxmalıyıq. Axı biz Cənub beynəlxalq nəqliyyat dəhlizini işə salmasaq, qeyd etdiyim digər alternativləri necə həyata keçirəcəyik? Zarmə. Və eyni zamanda biz baxsaq, biraz da şişirdirik. Məsələn, siz Süveyş kanalından keçənə baxsaq, Dünya Beynəlxalq Dəniz Ticarətinin, ümumiyyətlə, Dünya Beynəlxalq Tranzit Daşımalarının böyük bir hissəsi 60%-dən çoxu, səhv eləmirəmsə, bu kanalına apalır. Biz istəsək deyəcək, 60% həcmi özümüzə cəlb edə bilməliyik. Bizim oradan payımız uzaq 10-12% olacaq. O da belə deyək, maksimum potensialı biz nəzərdə tuturuq. Yəni, bunu da qəribdə başa düşürlər. Bunu da hamı başa düşür. Yəni, biz bir çox analitiklənşirdik kimi də, yəni bu Süveyş, mən də söhbətin əvvəlində dedim, Süveyş kanalının alternativ, amma bu daha çox alternativ deyəndə məhz ifadə kimi alternativ, ifadə kimi alternativ sözünü işlədirik. Əslində, belə deyək, hələ bu beynəlxalq nəqliyyat dəhlizinin sınaqdan çıxması, onun müasir infrastruktur səviyyəsində təmin olunması çox uzun illər aparacaq və biz Süveyş kanalına necə alternativ olacaq, o hələ suallar qalır. Və təbii ki, biz istəyirik ki, alternativlər olsun və alternativ iqtisad layihələri işləsin və Süveyş kanalında yükü biraz azalsın. Əslində belə deyək, söhbət nədən gedir? Söhbət 14 günlük daşımaqdan gedir və bu da nədən irəli gəlir? Cənub Şərqi Asiya ölkələrində Avropa ixrac olunan malların bir çoxu yüksək texnologiya əsaslanır və böyük əlavə dəyər yaradır və onlar üçün çox vacibdir ki, və qısa istehlak müddəti üçün nəzərdə tutulur. Yəni xırdalıqlara getsək bilər. Zaur bəy, bir söz soruşmaq istəyirəm. Ümumiyyətlə necə fikirlər? Siz də konkret olaraq gəl konkretləşdirək də. Biz Qarabağ məsələsində məsələn bu iqtisadi layihələrdən istifadə edərək hər hansı bir irəliləyişə, hər hansı bir siyasi bir dəyişikliyə, siyasi mövqeyə, yəni yaxında da güclü dövlətlərdir, nüfuzlu dövlətlərdir. Yəni istifadə eləyə biləcəyikmi və yaxud bunlardan istifadə edib hansısa bir təsir? Çünki mən Putinin məsələn müsahibəsinə baxdım. Putin deyir ki, prinsip hələ də deyir də, yəni prinsip Qarabağ məsələsi iki prinsip üzərində həll olmalıdır. Xalqların müqəddərətini təyin etmək hüququ və ərazi bütövlüyü. Ərazi bütövlüyü Azərbaycanın belə deyim, geri çəkilmədiyi mövqedir. Xalqların müqəddərətini təyin etməkdə Dağlıq Qarabağda yaşayan ermənilərin deməli geri çəkilmədiyi mövqedir. Əslində bu həm də məncə onu göstərir ki, elə daha doğrusu belə onu göstərmirmi ki, həm də əslində münaqişə elə bir müddət yenə davam eləyəcək. Əlbəttə münaqişə belə deyək, Putinin Bakı səfərindən və onun məlum müsahibəsindən sonra belə aydınlaşdı ki, bəli, Qarabağ münaqişəsi ilə bağlı yaxın vaxtlarda biz belə deyək, ciddi irəliləyiş gözləməyəcəyik və yaxud da ki, belə deyək, Azərbaycan ümid etdiyi irəliləyiş gözləməyəcəyik. Yəni irəliləyiş deyəndə də biz əslində onu belə deyək, biraz təsnifləşdirməliyik. Üçün sualca konkret cavab verim. Bu layihələr Azərbaycanın Qarabağ münaqişəsini öz xeyrinə həll etmək potensialını artırır. Amma bu potensialı biz hansı zaman kəsində reallaşdıra biləcəyik? Bunun özü sual altındadır. Yəni biz Azərbaycan cəmiyyəti olaraq yəni gözləməməliyik ki, bu gün Cənub nəqliyyat, beynəlxalq nəqliyyat dəhlizini çəkməli iştirak elədiyi, böyük güzəştlər elədiyi və dərhal bunun effektini alacaq Qarabağ məsələsində. Yəni mən bunu gözləmirəm. Belə deyək, Rusiya və İran elə ölkələr deyil ki, onlar əsirlik maraqlarından belə deyək, bir Bakı sammiti ilə geri çəkilsin. Sadəcə bu Bakı sammitinə biz baxsaq, bu İranla Rusiyadan çox daha çox bizə lazımdır. Bunu Tehranda da, Moskvada da yaxşı anlayırlar. Yəni biz biraz emosional olmayaq. Amma yenə qeyd etdiyim kimi, enerji itmir, çəkilən zəhmət itmir və bu beynəlxalq layihələr Azərbaycanın Qarabağ münaqişəsini öz xeyrinə həll etmək potensialını artırır və belə deyək, aprel döyüşləri də göstərdi ki, Azərbaycanda bu potensial var. Və aprel döyüşləri də göstərdi ki, Azərbaycan mövqeyi dünyada başa düşülür və müəyyən qədər də belə deyək, təqdir olunur. Amma təbii ki, yaxın ölkələrin bununla bağlı reaksiyasının biz birdən-birə dəyişməyin gözləmək sadə löflüyü olardı. Yəni, indi digər tərəfdən baxaq, bizim başqa çıxış yolumuz varmı? Yəni, emosional yanaşaq, tənqid edək, amma bir arada özümüz var, bizim başqa çıxış yolumuz varmı? Bizim o potensialımız varmı ki, bu məsələni də oradan da köklü dəyişək və cəmiyyətin gözlədiyi irəliləyişlərə nail olaq. Biz real politikada, real siyasətdə nə mümkünsə onu etməyə çalışırıq. Mən düşünürəm ki, Bakı formatı, Bakı sammiti də məhz bundan doğur. Yəni, sırf keçəkdən doğur və ifrat praqmatizmə sökəndir.
ifrat praqmatizmə söykənir. Biz bilirik İran Ermənistan münasibətləri necədir. Biz bilirik Rusiya Ermənistan münasibətləri necədir. Yəni. Və Bakı sammitindən bir gün sonra Moskvadan Ermənistana ayrılmış 200 milyon dollarlıq hərbi ixrac kreditinin təsdiqlənməsi ilə bağlı sazişin tamamlanması barədə məlumat yayıldı. Biz bunu da başa düşürük. Və biz emosional olaraq bunda belə deyək, doğrudan da çox təəssüflənə bilərik və çox belə pərişan ola bilərik. Amma biz bilirdik ki, bu kredit sonunda təsdiqlənəcək və bunun Bakı sammitindən sonra təsdiqlənməsi Rusların ermənilərə bir kompensasiya kimi də nəzərdə tutula bilər. Biz bunu bilirik, bu böyük dövlətlərin siyasətidir. Biz əlimizdə olan resursları qiymətləndirməliyik və ona baxmalı ki, biz resursları nə dərəcədə səmərəli istifadə edirik. Şübhəsiz ki, bundan bağlı mübahisələr açmaq olar. Hətta bundan bağlı hansısa geosiyasi kursun Qarabağ münaqişəsinin həllini yaxınlaşdırdığını da mübahisə açmaq olar. Amma mənim fikrim ondan ibarətdir ki, Azərbaycan hal-hazırda indiki vəziyyətdə real mümkün olan nəticə onu edir. Və biz heç də hesab etməyək ki, tutaq ki, Bakı sammitində Rusiya və İran yox, qərb ölkələr iştirak etsəydi, bir həftədən sonra Qarabağ problemi həll olunacaq. Yəni biz bu ümidlərə də düşməyək. Biz bizim üzərimizə və bizim dövlətimizin üzərinə düşən odur ki, bununla bağlı potensialını artırsın və harda imkan varsa irəliləyişləri etsin. Yəni ona görə yaxın perspektivdə əlbəttə Putinin mühasibəsindən sonra belə məlum oldu ki, doğrudan da status quo-nu dəyişmək o qədər asan olmayacaq. Bəyək bir söz dediniz çıxışınızda, dediniz ki, yəni keçirilən sammitdə heç bir ölkə başçı tərəfindən hansısa qərbə yönəlik anti-qərb bir təbliğatı, ya hansısa bir kampaniyası keçirilmədi və heç şərtçilər də bu arada. Sizin fikrinizə qərbdə necə qarşılanır bu məsələ? Və yaxud belə deyim də, qərb ümumiyyətlə maraqlıdırmı bu məsələdə hansısa bir... Əlbəttə, şübhəsiz ki, belə deyək, bu üç tərəfli Cənub Qafqazı, Rusiya və İranın mövqeyinin möhkəmlənməsi, İstər-istəməz qərbdə belə deyək, diqqətlə izlənilən məsələlərdən biridir. Və şübhəsiz ki, onlar müəyyən alternativlər də təklif edə bilərlər və belə deyək, onların da müəyyən alternativ planları ola bilər. Amma indi reallığa baxmaq lazımdır. Qərbin Cənub Qafqazda hansı təsir imkanları var, Rusiyanın hansı təsir imkanları var, İranın hansı təsir imkanları var, buna baxmaq lazımdır. Mən düşünürəm ki, bu potensialı müqayisə etdikdə qərb o qədər irəlidə görünmür bu məsələlərlə bağlı. Amma bu o demək deyil ki, biz qərblə əməkdaşlığımızı zəiflətməliyik və məhdudlaşdırmalıyıq. Əksinə, mən yenə qeyd etdiyim kimi, iki layihə var ki, Azərbaycan məhz qərbin himayəsi ilə həyata keçirilir, qərb ölkələrinin krediti ilə həyata keçirilir və Azərbaycandan uğurlu həyata keçirilir. Əgər Moskvada bunu anlayışla qarşılayırlarsa, mən düşünürəm ki, Vaşinqtonda və Brüsseldə də bunu anlayışla qarşılayırlar. Bu birinci məqam. İkinci məqam, biz ölkələrə baxsaq, İran özü beynəlxalq təcriddən çıxıb ABŞ-la əlaqələrin bərpa edir və doğrudan da qərb kapitalına çox böyük ehtiyacı var. İranın ilkin mərhələdə iqtisadiyyatını modernizasiya üçün 300 milyard dollardan çox bu investisiya lazım. Hələ ilkin mərhələdə, yəni ilkin addımları atmaq üçün. Bu pul hardadır? Bu pul qərb ölkələrindədir. Bu pul Rusiyada yoxdur. Yəni İran da gözləyək ki, qərblə konfrontasiya gedəcək və yaxud əksinə qərb İranla. Elə o kontekstdən tənqidçilər də o kontekstdən qeyd edirlər ki, yəni bu görüşün biraz strateji biraz belə deyim də əhəmiyyəti aşağıdır, çünki burada maliyyə potensialı, iqtisadi potensial o qədər də güclü deyil. Mən yenə qeyd etdim, biz yalnız iqtisadiyyatın üzərində dayanmırıq. İndi siz baxın, şimal beynəlxalq nəqliyyat dəhlizi və yaxud Xəzərin hüquqi statusu həll olunması Azərbaycan çox önəmli məsələlərdir. Bunlar Rusiya və İranın iştirakı olmadığı mümkün deyil. Yəni, sizdə əminliyin varmı ki, qərb məcbur eləyəcək İran Azərbaycan mənəfəyinə şimal beynəlxalq nəqliyyat dəhlizini işlətməyə razı olacaq? Sual, böyük sual. Və yaxud da sizdə əminliyin varmı ki, qərb doğrudan da o qədər böyük təzyiq eləyəcək ki, şimaldan gələn təhlükələr bizdə önlənəcək və yaxud bizim üçün çox təminatlı sığorta mekanizmləri yaranırsa. Sizcə, bu əminlik yoxdur heç kimdə və bu əminlik heç kimdə olmadığına görə Bakı sammitinə bu cür tənqidləri mən yumuşaq desək o qədər də Sadəcə bir siyasi şərtçi kimi, Zaur bəy, bir söz soruşmaq istəyirəm. Ümumiyyətlə, Rusiyanın mövqeyi həmişə biraz belə tez-tez dəyişən mövqey olur. Şübhəsiz. Yəni bu dərəcədə, bu kontekstdən, yəni dediklərinizin hamısını qəbul edirəm, amma Rusiya nə dərəcədə güvənmək olar? Rusiya, belə deyək, ümumiyyətlə, böyük dövlətlərdə və böyük siyasətdə güvənib-güvənməmək kateqoriyalarından işləmir. Böyük siyasətdə biz Azərbaycan cəmiyyəti bunu yaxşı bilmədik. Məşhur ifadə kimi, İngiltərənin əbədi dostları yox, əbədi maraqları var və inanın ki, o prinsipa Ruslar İngilislərdən daha çox riayət edirlər, xüsusən son 10 ildə. Təbii ki. Və xüsusən 2005-ci il Gürcüstan hadisələrindən sonra. Yəni, bu baxımdan biz baxsaq, biz
öz xarici siyasətimizi elə qurmalıyıq ki, belə deyək, rusların təsiri və yaxud şimaldan gələn riskləri önləyək. Rusiya böyük dövlətdir və bizim onun xarici siyasətini təsir etmək imkanlarımız çox minimumdur. Biz özümüzdə başa düşürük. Amma böyük siyasətə güvənək, güvənməyək. Ruslar tez-tez siyasətini dəyişir. Bu cür kateqoriyalarla işləmək əlbəttə mümkün deyil. Mən yenə qeyd etdiyim kimi bizim müəyyən sığortalanma sistemlərimiz var. Bu Türkiyə ilə daha sıx əməkdaşlıqdır. Siz bilirsiniz ki, bir müddət əvvəl Rusiya, Türkiyə, Gürcüstan hərbi formatı çox belə irəli çıxmışdı və inkişaf edirdi və düşünürəm ki, o bərpa olunacaq. Və biz digər ölkələrlə də, qərb ölkələrlə də əməkdaşlıq edirik və mən qeyd etmişəm ki, biz müəyyən tarazlığı saxlamağa çalışırıq. Bizim hal-hazırda bizim üçün ən prioritet tarazlığı saxlamaqdır. Və bu tarazlığı nə qədər uğurla saxlayacaqsa, bir o qədər də nailiyyət əldə eləyəcək. Hesab etmək olarmı ki, Rusiya-Türkiyənin yenidən yaxınlaşması da bu? Əlbəttə, şübhəsiz. Bu kontekstdə mən düşünürəm ki, Trans-Qazaq nəqliyyat dəhlizinin inkişafı üçün yeni imkanlar açılır və Azərbaycanın belə deyib, xarici təhdidlərdən yeni kompensasiya mexanizmləri yaranır və eyni zamanda buna paralel olaraq təhdidlər də yaranır. İndi düzgün xarici siyasət ondan ibarət ki, biz çalışaq ki, təhdidlər az olsun və belə deyib, imkanlarımız daha genişlənsin. Yəni, əslində, xarici siyasət məsələlərini məhz bu cür baxmaq lazımdır. Xarici təhdidlər həmişə olacaq. Biz ideal dünya görə bilməyəcəyik. Biz ədalətli dünya görə bilməyəcəyik. Biz nə qərbdən ideal ədalət görəcəyik, nə şimaldan ideal ədalət görəcəyik, nə şərqdən ideal ədalət görəcəyik. Biz bu çox mürəkkəb, belə deyək, çox qaynar dünyada, Azərbaycan maraqlarını, mənafələrini təmin etmək üçün bu dəyişən maraqlar kəsişməsində müəyyən tarazlaşma nöqtələri tapmalıyıq və yaranmış imkanlardan maksimum istifadə etməliyik. Mən düşünürəm ki, Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin işləməsi, Azərbaycanın İranla və Rusiya ilə iqtisadi əməkdaşlığının artırılması və eyni zamanda paralel olaraq qərblə əməkdaşlıq imkanlarının saxlanılması və bunun Moskvada və Tehranda anlaşıqla qarşılanması Azərbaycanın uğurudur. Mən düşünürəm ki, mən yenə gedim ki, Moskvada və Tehranda bunu başa düşdükləri kimi hər halda Bakı sammitində Azərbaycanda açıq olaraq bununla bağlı irad səslənməlidir. Son 10 ildə İran blokada idi və Azərbaycan digər ölkələrlə hərbi və siyasi əməkdaşlıq edirdi. Bunu başa düşürlərsə, mən düşünürəm ki, bu Vaşinqtonda və Brüsseldə də başa düşürlər. Zahar bəy, sonda bir sual verim. Təbii ki, Qarabağ məsələsindən bağlı sual verim. Ümumiyyətlə, atılan addımlar müəyyən dövrlər keçir təbii ki. Yəni, iki fikir var da. Bir fikir, daha doğru, tənqidi nöqtəyi nəzərdən qeyd olunur ki, zaman keçir, Qarabağ məsələsi həll olmur və getdikcə biz Qarabağı unuduruq, biz getdikcə Qarabağ, belə deyim də, Qarabağı, necə deyim, yəni Qarabağdan uzaqlaşırıq. Digər bir fikir də ondan ibarətdir ki, proseslərin irəlilədikcə proseslər bizim dünyada belə-belə ədalətli mövqeyimizin belə deyək də, yəni görsənməsi artır, biz daha çox prosesin həllinə yaxınlaşırıq, biz daha çox prosesdə belə deyim də, haqlı olduğumuzu sübut eləmək imkanları yaranır. Sizcə hara gedir proses, siz necə şərhsiniz? Mən bir məsələni biraz geniş baxmaq lazımdır. Almanya parçalandı və təxminən 40 il, belə deyək, 45-ci ildən götürsə, işğal zonasına bölünəndən sonra Almanya parçalandı və SSR dağlanan 91-ci ildən sonra, belə deyək, SSR dağlanan yaxın birləşdi. Yəni, Almanlar buna hazır idilər, birləşdilər. Yəni, Almanya kimi böyük qüdrətli dövlət, əgər birləşməyə, məhz geosiyasi proseslərin nəticəsində baş verdisə, Qarabağ məsələsini həll edə məhz, belə deyək, bu geosiyasi proseslərin cərəyan etməsindən asılı olacaq. Yəni, Azərbaycan üzərində düşən vəzifə formada qalmaq, potensialı inkişaf etdirmək və o imkanlar yarandıqda o imkanlardan maksimum istifadə etmək. Əlbəttə, mübahisə açmaq olar ki, o imkanlardan biz nə dəcədə yararlanırıq və yararlanmağa hazırıq. Amma indiki halda, mən yenə gedirəm ki, biz Almanya təcrübəsində, yəni böyük geosiyasi dəyişikliklər baş verməlidir və Qarabağ məsələsinin həlli məhz belə deyil. Mən düşünürəm ki, bu məcrada həll olunacaq. Söhbət Azərbaycanın xeyrinə həllən gedir. İstənilən həll variantından getmir. Qarabağ məsələsi sabahda həll oluna bilər. Azərbaycan öz şərtlərini geri çəkilsə, Qarabağ məsələsi həll olunmuş sayıla bilər. Amma söhbət Azərbaycanın xeyrinə olan həldən gedir. O zamana qədər Azərbaycan güclənməlidir və həmin dövrə hazır olmaq üçün əlindən mümkün nə gəlirsə etməlidir. Yəni, zəif duruma düşməməlidir ki, imkanlar olduqda biz ondan istifadə etməyik. Biz baxırıq, ADR tarixinə də baxsaq, eyni situasiyanı görürük. Beynəlxalq geosiyasi vəziyyət dəyişdi, yeni imkanlar yarandı. İndi yenə deyirəm, mübahisə açmaq olar ki, ADR o imkanlarda nə dərəcədə yararlandı. Mən isə bilirəm ki, kifayət qədər yararlandı. Səhvlər də buraxıldı, aydın məsələdir. İndi elə bir situasiya yetişdi, biz çalışmalıq ki, mümkün qədər ona hazırlıqlı olaraq və əlimizdə olan imkanları əldən verməyik. Zahar bəy, çox sağ olun verilişimizə gəldiyimizə görə, dəvətimizi qəbul etdiyinizə görə. Təşəkkür edirəm bir daha. Mən də sizə təşəkkür edirəm kanala.
Və arzu edirəm ki, bu cür bir işdən sahib çox olsun və insanlarımız maariflənsin. Çox sağ olun. Sağ olun. Hörmətli tamaşaçılar, bununla da Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişi növbəti buraxışı başa çatdı. Bir daha xatırladım ki, bugün bizim studiyamızın qonağı siyasi analitik Zaur İbrahimli idi. Çox sağ olun, təşəkkür edirik.